Hindistan'da Brahman məbədinin nümayəndəsi olan Sansari adlı şəxs dəhşətli hadisə törədib. 70 yaşlı rahib yeni növ koronavirus pandemiyasının sona çatması üçün 52 yaşlı kişinin başını kəsib. O, 52 yaşlı şəxsin məbəd üçün qurban etdiyini bildirib. Dərhal nəzarətə götürülən rahib Tanrını yuxuda gördüyünü, Tanrının pandemiyanın sona çatması üçün ondan qurban istədiyini irəli sürüb. Hadisə zamanı onun sərxoş olduğu deyilir. Rahibin oxşar əməllər törətdiyi barədə şübhələr var.